Həzrəti Peyğəmbərimiz o boyda, o aləmlərə rəhmət, o boyda şəxsiyyət səcdədə olur, səcdədə olur. Rivayətdə Həsəneyn kiçik olur, balaca olurlar. Gəlirlər çiyninə, sallanırlar çiyninə. İstəyir ki, Peyğəmbər qalxsın səcdədən. Həzrəti Cəbrail özü şeirdə hamili vəhy, vəhyin daşıyıcı, hamil, daşıyan. Həmil eləyən. Hamilə, hammal daşıyan. Hamili vəhy, vəhyin daşıyıcısı gəlir, deyir ki, Allah əmr eləyir ki, səcdəvə tul vərkinən, uzat səcdəvi. Ki, birdən Hüseyin düşər çiynindən, narahat olar, Allah razı olmur buna. Onu necə təsvir eləyir Razi, mərsiyəsi var ki, hər kim istər ki, havadar ona Peyğəmbər ola, gərək aləmdə əzadar Əli Əkbər ola. Əli Əkbərin əzadarı o, Peyğəmbərə oxşayır. Deyir ki, dostlar, ravi deyir, tifildi bir gün Həsəneyn, oldu məşğul nəmazə o Rəsul-i Səqələyn. Cəddinin boynuna qol saldı nəmaz üstə Hüseyn, səcdədən istədi fariq üçün o Peyğəmbər ola, hamili vəhy yetir. Əmr edir ey xətm-i Rəsul, ərz edir ey xətm-i Rəsul, əmr edir xaliq-i aləm ki, ver öz səcdə və tul. Düşsə çiynindən Hüseyin oğlun olar, zar, məlul, o qədər səbr elə ki, qəlbi onun xoştər ola. Necə təqrir eləyim aya, dilim lal olsun. Bir Hüseyni ki, onun şəni bu minval olsun. Nə rəvadır ki, onun peykəri pamal olsun. Kəsələr bir əli ki, onda bir anquşlar ola. Gərək aləmdə əzadar Əli Əkbər Allah rəhmət eləsin Raziyə.